İnsanın ürəyini sızladan bu görüntülər daş kəsən dələyində alınıb. Bu gördüyünüz məzarlar isə bizim üçün, vətən üçün canlarını fəda eləmiş igidlərimizin məzarıdır. Onlar öz həyatlarını, gələcəklərini düşünmədi. Onlar ancaq bizi düşündü. Ancaq təəssüflər olsun ki, bizim şəhidimizə qoyduğumuz hörmət bax budur. 40 mərasiminə az qalmış bəzi şəhidlərə heç məzar daşı da qoyulmayıb. Digərləri isə hiss olunur ki, ən ucuz daşlarla hazırlanıb. Videonu lentə alan xanımın dediyi kimi, bəlkə elə şəhid valideynləri onlara laqeydcəsinə yox, onların adına layiq məzarlarının olması ilə təsəlli tapır. Hər halda Qarabağın azadlığı üçün canlarından keçmiş igidlərə bu cür laqeydlik göstərmək bizlərə yaraşmaz. Baxın, görün nə qədər Daşkəsənin şəhidi var hal-hazırda. Baxın, bu şəhidlərimizin, bu oğlanın üstü 40-ını az qalıb, hələ üstünə heç belə simet tökülməyibdir. Xahiş edirək sizdən artıq dərəcədə. Cənab prezident, baxın görün Daşkəsənin nə qədər şəhidi var. Hamısının üstü ağ mərmərlə götürülüb. Nə səbəbə görə? Nə üçün? Bizim uğurumuzda, sizin uğurunuzda 52 gün dağlarda qarların altında yatan oğlanlardır bunlar. Bunların üstü bu vəziyyətdə götürülür. Hansı şəhid valideyni yaxınlaşır deyərkən, deyir, yox belə götürülməlidir. Niyə götürülməlidir? Bəlkə anası ondan təsəlli alır. Niyə elə olunmalıdır ki? Cənab prezidentimiz, sizdən çox-çox xahiş edirək, bu Daşkəsən rayonunun bu şəhidlərə, baxanlara cavab verin. Cavab verməsəz, biz sizə çox gözəl cavab verəcəyik. Yəni, bu şəhidlərə, baxanlara boğazını qopardacaq.